I don't know. But, uh... Today, I hosted President Aliyev of Azerbaijan. Bu gün mən yenidən Azərbaycan prezidenti İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyanı qəbul etdim. Bu formatda 3-cü müzakirəmiz idi. Biz Cənubi Qafqazdakı vəziyyətə və Avropa İttifaqının hər iki ölkə ilə eləcə də bütövlükdə regionla əlaqələrinin inkişafına diqqət yetirdik. Bu barədə Avropa İttifaqı Şurasının prezidenti Charlin Mişel Bruseldə Azərbaycan prezidenti İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyanla keçirilmiş görüşün yekunlarına dair mətbuatda açıqlamasında bildirib. Стат. Müzakirə səmimi və məhsuldar keçdi. Biz məsələlərin bütün spektrini nəzərdən keçirdik. Humanitar məsələlərə, o cümlədən minalardan təmizlənmə və itkin düşənlərin taleyinin həllini ətraflı müzakirə etdik. Aşağıdakı nəticələrə nail olduq. Yaxın günlərdə dövlətlərarası sərhəddə sərhəd komissiyalarının ilk birgə iclası keçiriləcək. Burda sərhədin delimitasiyası və sabit vəziyyətin ən yaxşı şəkildə necə təmin edilməsi ilə bağlı bütün məsələlər həll ediləcək. Kommunikasiyaların açılması məsələsinə gəldincə, liderlər nəqliyyat əlaqələrini blokdan çıxarmağa başlamağın zəruriliyi ilə bağlı razılığa gəliblər. Onlar Azərbaycanın Qərb hissəsi və Naxçıvan arasında, Verimləstanın müxtəlif bölgələri arasında Azərbaycandan keçməklə tranzit, eləcə də hər iki ölkənin kommunikasiya infrastrukturu vasitəsilə Beynəlxalq daşımalara dair prinsipləri razılaşdırıblar. Xüsusilə beynəlxalq daşımalar kontekstində sərhəd idarəetmə prinsipləri, təhrikəsizlik, torpaq hüquqları eləcə də gömrük qaydaları barədə razılığa gəliblər. Yaxın günlərdə baş nazir müavinləri bu işi davam etdirəcəklər. Sülh müqaviləsinə gəlincə, liderlər Ermənistan və Azərbaycan arasında dövlətlərarası münasibətləri tənzimləyən gələcək sülh müqaviləsinin müzakirəsini davam etdirmək barədə razılığa gəliblər. Yaxın həftələrdə xarici işlər nazirlərinin baş etdiyi komandalar bu prosesi irəli aparacaqlar. Bundan əlavə, mən hər iki liderə bildirdim ki, Qarabağdakı etnik erməni əhalisinin hüquqları və təhrikəsizlik məsələləri həll olunmalıdır. Sosial iqtisadi inkişafa gəlincə mən əhalinin uzunmüddətli davamlı sülhə hazırlanmasının vacibliyini də vurğuladım. Avropa İttifaqı dəstəyini gücləndirməyə hazırdır. Biz yaxın təmasda qalmağa razılaşdıq və iyul-avqust aylarına qədər eyni formatda yenidən görüşəcəyik. Charles Michel mətbuatı açıklamasında bildirir.